Əziz dostlar, bu videonu çəkməyə biz məcburuq. Bu yaxınlarda bir aparıcı məndən sərt tutub ki, bunlar da 30 manatlı karokka aparıb özünü reklam edirlər. Birincisi, varın verən utanmaz. O oğlanlar var ki, Azərbaycanın qeyrətli oğlanları var ki, 5 manatlıq produkt verir, amma onun əqidəsi, xarakteri kişi olduğuna görə onun 5 manatlığı bəzi əqidəsizlərin verdiyi 1000 manatdan daha dəyərlidir. Bu bir. İkincisi, biz heç vaxt karokkalara, duzlara 30 manatlıq produkt qoymamışam. İndi produktun birini açacağım, rahat gətirərsən, zəhmət olmasa qardaşımız. Nəyi demək istəyirəm? Əziyyətimizi dəyərləndirin. Bir də onu demək istəyirəm ki, həmən aparıcıya demək istəyirəm ki, mənim əlimdə 1 milyonluq, 800 minlik Instagram səhifəsi olmuyor. Mənim əlimdə televiziya olmuyor. Mən 30 minlik səhifəmlə bugünə qədər 28 uşağa millət elətdirmişəm. 500 ailəyə ərzaq çatdırmışam. Aç qardaşım zəhmət olmasa onu mən onlara göstərim. Bizim fağırlığımızı çəkə bilərsiniz. Bizi insanlar az paylaşa bilərlər. Söhbət bundan getmir. Amma bizim əqidəmiz var. Nə qədər bizi vursanız da özün tanıyan oğlanlar, qeyrətli oğlanlar bizim əqidəmizə bələddilər. Ancaq bizlə işləyirlər. Siz yanın, tökülün. Nə qədər ki elçim var, nə qədər ki biz varıq, ağıllı olun. Gəl zəhmət olmasa, gəl. 5-10 dəfə istəyirəm. Gəl bax, mənə deyirlər ki 30 manatlıq produkt verirsən, gəl bax. Gəl bax, görün mən burada 30 manatlıq produkt verirəm. Bu elə bizim yağımızdır. Hə, göstər qardaş, xahiş edirəm. 30 manatlıq produkt veririk biz. Adamın mənliyi olar, hə, adamın biraz düşüncəsi olar. Bir dənə buna bax. Bir dənə bax, elə içini döküb sara bilmirik. Sadəcə bunu ondan ötürü çəkirik ki, bu adamın ağzı dağıtıda bilsin. Valla, 60 manatlıq, 70 manatlıq produkt veririk, baxın. Toyuğu da var, toyuğu da cənnəm. Yox, elələrin sözünə görə vermir, biz o balalarımızdan ötürü eləyirik. Bizə onların alqışı, xeyr duası onsuz da dəstə. Amma danışanda kişi sözünü danışar. Bəli. Hamı da bizi tanıyır biz kimi. Bizə söz atanda əvvəlcə baxın görün biz kimi. Sən bizə söz atmağa haqqın çatır, sonra söz at. Valla biz hep 5 ildir bundan qabaq eləyəndə heç o televizorda o şeylər yox idi. Heç kim bağlayır zəhmət olmasa. Öpürük. Var olun.